Nağme olmak istiyorum Ayana. Çok uzun yıllar bundan evvel. Onda ben uşağıydım neredeyse. 9 yaşım vardı. Ben anamı 9 yaşımda yitirmişim. Ondan sonra düzünü diyeyim ki ana muhabbeti, ana sevgisi görmemişim. Ve bu mahnı deşiden de düzü hemşe onun fikrinde olmuşam ki göresen ana için nece nəğme olma olar. Ana da korkusundan deyir ki yox ay bala anan kurban boyuna nəğme olsan nece seni kusaram. Düzünü deyim ki mən Flora Kerimova'nın bu mahnısı ile büyüdüm. İndi Flora xanımın 82 yaşı var. Həmişə də mövqeyi ortada olub. Flora xanım Allahsızlığa, qanunsuzluğa həmişə qarşı olub. Həmişə haqqın yanında olub. Və buna görə də biz həmişə onu təqdir eləmişik. İndi illər keçib artıq bu hakimiyyət də bir yerdə qalmışdı kimi iyi verir. Ona görə də Flora xanımın da görünür nəyəsə ehtiyacı var. Ona görə də kimsə bundan soruşur ki, bəs necədir vəziyyət, indiki müxalifət filan. Bu da deyir ki, indi müxalifətin olmaması da olar. Ona görə ki, hər şey qaydasındadır, mənim evdə yeməyə çürəyim yoxdur. Yəni bunu mən bilirsiniz nəyə görə deyirəm. Əslində Flora xanıma bu nöqtəyi nəzərdən Flora xanımı qınamaq məncə düz deyil. Ona görə ki, bu sözü ona deməyə məcbur eləyənlərdədir günah. Görünür kimsə ona deyib ki, bir dənə bu münasibətini bildir, hakimiyyət sənə hər şeyi verəcək. Onun da görünür bugün köhnə qutarıb, təzə də yoxdur. Yəni indiyənə kimi heç kim də ona heç nə təklif eləmir. Ona görə də görünür Flora xanımın adicə prezident təqayütünə və yaxud da bir şöhrət ordeninə ehtiyacı var. Yəni 82 yaşında Flora'nın sözü deməsi mənə elə gəlir ki utanç verici deyil. Utanç verici bu sözləri Flora xanıma dedirtməyə, deməyə məcbur eləyənlərdədir. Onlar utanmalıdırlar ki 82 yaşında bir xanıma bu sözləri dedirdirlər. Amma mənə elə gəlir ki dostlar biz həssas olmalıyıq. Biz belə şeylərdə hakimiyyətin dəyirmanına su tökməməliyik. Bir də Flora xanımın Azərbaycan mədəniyyətinə, Azərbaycan irsinə incilər bəxş edib. Yəni biz hər halda mənə elə gəlir ki Flora xanıma bir müğənni kimi yanaşmalıyıq, bir insan kimi olmaqdan önce. Hörmətli aktyorumuz Rasim Balayev necə demişdi? Mən Babək deyiləm, mən Babəki oynayan aktyoram. Yəni məndən o qəhrəmanlığı gözləməyin. Nə isə, bax, düşündüklərimi demək istədim. Sağ olun.